Salam, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Buşra Quran Evi proqramında xoş gördü sizi. Əziz Peyğəmbərimiz Hz. Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem buyurur, kim Quranı oxuyar, əzbərləyər və onunla əməl edərsə, qiyamət günü ata-anasına nuru dünya günəşinin parlaqlığından daha gözəl bir tac geyindirlər. Bu hədisdə Hz. Peyğəmbərimiz Quran-ı Kerimi oxuyub ona əzbərlənməsinə və onunla əməl edilməsinə tövsiyə edir. Bugünkü verilişimizdə Quran-ı Kerimin əzbərlənməsi, hifzi və hafizliyi haqqında söhbət açacağıq. Hafiz sözü ərəbcədən mənası qorumaq, mühafizə etmək deməkdir. İslam ədəbiyyatında isə hafiz Quran-ı Kerimi başdan sona qədər əzbərləyənlərə deyilir. Əslində isə hafiz sadəcə Quranı əzbərləyənlərə deyil, Hicri tarixi ilə 2-ci, 3-cü əsrlərdə yaşamış hafizlərlə indiki hafizlər arasında çox fərq var. O dövrün alimləri İslam elmlərini, məsələn, hədis, təfsir, fiq, əqaid, əhkam, rical və digər bu kimi elmlərin ən yüksək səviyyədə bilməli və bunlarla yanaşı Quran-ı Kerimi başdan sona qədər əzbərləyib hafiz titulu almalı idi. Ancaq bugün texnikanın inkişaf etdiyi ilə hədislər və bütün İslami bilgilər həm kitablar şəklində, həm də internet vasitəsilə əlimizin altındadır və istədiyimiz vaxt, istədiyimiz məlumatı əldə edə bilirik. Buna görə də dövrümüzdə sadəcə Quran-ı Kerimi əzbər bilən insan hafiz adına ala bilər və dünyanın harasında olursa olsun, hafiz deyildiyi vaxt Quran-ı Kerimi əzbərləyən insan nəzərdə tutulur. Bu qısa məlumatla kifayətlənirəm. Bu mövzunu qonaq bölümündə dəyərli qari və hafiz qonaqlarımızla davam etdirəcəyik. İndi isə birlikdə gözəl bir tilavəti izləyək.
Yusuf suresinin 65. ayəsini müxtəlif qarilərin tilavətində izlədik. Möhtəşəm tilavət idi həqiqətən. Hörmətli tamaşaçılar, bildiyiniz kimi Qurandan başqa səmavi kitablar təhrifə və dəyişikliyə məruz qalıb. İncil, Tövrat və Zəbur kitabları insanlar tərəfindən dəyişdirilib və Allaha aid çox az kəlmələr qalıb o kitablarda. Ancaq sonuncu səmavi kitab olan Quran-ı Kərimdən nə bir ayə azalmayıb, nə də artırılmayıb. Bu necə ola bilər? Necə ola bilər ki, Qur'an-ı Kerim dəyişilməsin? Əlbəttə, bu suala, bu kimi suallara cavab vermək üçün geniş vaxt lazımdır. Növbəti verişlərimizdə dəlillərlə bu mövzuya geniş toxunacaq. İndi isə xülasə olaraq Qur'an-ı Kerimin təhrifi haqda sahib olduğumuz etiqadı bildirək. Əhl-i Beyt məktəbinin davamçılarına görə, mövcud Quran Hz. Muhammədə nazil olan Qurandır və heç bir təhrifə və dəyişikliyə uğramayır. Bircə bunu demək olar ki, mədəni ayələr Məkki surələrdə və əksinə dərc olunub. Həmçinin hazır ki, Quran-ı Kərimin ayə və surələri 23 il müddətində müxtəlif hadisə və münasibətlərə əsasən tədricən Peyğəmbərə nazil olduğu ardıcıllıqla yığılmışdır. İndiki Quran-ı Kərim böyük surələrdən başlayaraq kiçik surələrlə xətm olunur. Amma bununla belə ona heç bir ixtilaf və təhrif yol tapa bilməyib. Bütün bunlardan əlavə Allah da Quran-ı Kərimin hər növ məhv olmaqdan, təhrifdən və dəyişiklikdən qorunacağını xəbər verərək buyurur: "İnna nahnu nazzalna zikra və inna lahu lahafizun." Yəni şübhəsiz biz bu Quran-ı Kərimi nazil etmişik və biz də onun qoruyucusu olacaq. Xülasə, əlimizdə olan Quran-ı Kərim ilahi qüvvə ilə qorunur, hər növ təhrifdən uzaqdır və Həzrəti Muhammədə göndərilən əsl Qurandır. Bütün müsəlmanlar, istər sünni, istərsə də şiyələr bu əqidiyə malikdirlər. Hörmətli tamaşaçılar, verilişimizin baş sponsoru Hicaz ət və kalbasa məmulatları şirkətidir. Dana ətindən hazırlanan qatqısız və halal məhsuldan arxayınlıqla istifadə edə bilərsiniz. Ötən verilişimizin qalibi Sabirabad rayonundan Təvəkkül Nurizadə adlı tamaşaçımız oldu. Suala doğru və tez cavab göndərdiyi üçün Buşra Quran evinin qalibidir. Təvəkkül bəyi təbrik edirik və eyni zamanda bütün Sabirabadlılara salam göndəririk buradan. Onu da qeyd edim ki, Təvəkkül bəylə yanaşı çox sayda tamaşaçımız suala doğru cavab göndəriblər. Hətta bəziləri 10 saniyə fərqlə cavab göndəriblər. Hər halda qalib ilk cavab göndərən şəxs olur. Təvəkkül bəy hədiyəni almaq üçün verilişimizdə iştirak edə bilmədiyinə görə biz ona elektron vasitə ilə hədiyyə kuponumuzu göndərmişik. Hədiyyə isə bu dəfə Elmas Geyim mağazasındandır. Mağazaya yaxınlaşıb kuponu təqdim edəcək və hədiyyəsini götürəcək. Elmas mağazasını da əlbəttə hər biriniz artıq tanıyırsınız, hər birinizə tanışdır. Bizim hər verilişimizdə Elmas mağazası yad olunur. Mənim geyimim də Elmasdandır, fürsətdən istifadə edib Elmas mağazasına və xüsusən də Elmas bəyə təşəkkürümü bildirirəm.
Dəyərli tamaşaçılar, bugünkü verilişimizin sualını yenə də həmişə olduğu kimi qonaq bölümündə səsləndirəcəyik. İndi isə sizə bir məlumatı çatdırım və keçid alaq qonaq bölümünə. Bir zamanlar Fransa Komünist Partiyasının ən fəal üzvlərindən biri olan Roger Karaoudi 1982-ci ildə Ramazan ayında İslam dinini qəbul etmişdir. Bu böyük filosof yazdığı müxtəlif məqalə və yazılarında dünyada min illərdən bəri toplanmış sərvətlərin hazırda qərb sivilizasiyası tərəfindən məhv edildiyini bildirirdi. Karaoudi yeni bir əxlaq sistemi qurulmayınca terror və anarxiyadan xilas olmağın mümkün olmayacağını bildirirdi. Bu məqsədlə İslam mədəniyyətinin vaxtilə yaratdığı dəyərlərin yenidən nəzərdən keçirilməsini təklif edib. Bütün ömrü boyunca davam edən axtarışlarından sonra həqiqətə doğru yönələn və İslam dinini qəbul etməsi ilə bütün dünyada əks-səda doğuran Roger Karaoudi'nin mətbuata verdiyi müsahibəsindən bir hissəni diqqətinizə çatdırıram. O deyir, bəli, mən bugün müsəlmanam. Nə üçün İslam dinini seçdiyimi soruşursunuz? Mən İslamı seçməklə müasir dövrü seçdim. İslam dini nədir? İslamın böyük peyğəmbəri sanki sabah öləcəksizmiş kimi ahirət, bir də heç ölməyəcəksiz kimi bu dünya üçün çalışın deyərək bu sualın cavabını da vermiş olur. İslam dini həm maddə, həm də məna ilə bağlı hökum verir. Belə olan halda onları bir-birindən ayırmaq olmaz. Ona görə ki, İslam elm içində də olsa ardınca gedin, çünki elm və hikmət müminin itirdiyi mal kimidir. Axtar və tap deyə buyurur. Burada elmin və fəaliyyətin heç bir həddinin olmadığını bildirir. İslam dini dünyanı əhatə edən bu iki hadisəyə hədd qoymadığına görə də özünün gətirdiyi sistemlə də bütün dünyanı əhatə etmişdir. İslam dini insanı yaradılanların ən yetkini və şərafətlisi kimi qəbul etdiyi halda onun istismar edilə bilməyəcəyindən də bəhs edir. İslam dini israfçılığı, dəbdəbəli və təmtərağlı həyat tərzini tamilə qadağan edən, qazancı alın tərinin damlalarında axtaran, toplanan sərvətləri yoxsullara bərabər səviyyədə və əxlaq qaydaları çərçivəsində verən, tənbəlliyə sövq etdiyi üçün faizi qadağan edən, dindən kənar yollarla qazanılan sərvəti bu qaydaya əsasən aradan qaldıran sistemlərin mükəmməl bir məcmusudur. İslam eyni zamanda xəlifə ilə kölənin bərabər haqqa sahib olduğunu bildirir. İslam dinində bir dəvə əhvalatı var ki, bu da şahların qılıncından daha kəsərli hadisədir. Həzrət Əli ilə köləsi bir şəhərdən başqa bir şəhərə gedərkən dəvəyə növbə ilə minirlər. Dəvənin ovsarından bəzən xəlifə tutub çəkirdi, bəzən də kölə. Bu, ədalətdə və hüquqda ağlın inqilabı idi. Daha sonra marksizm, kapitalizm və İslamın arasındakı fərqləri Professor Jose Karaoudi-dən soruşurlar. Professor cavab verir, biri insanı dövlətə əsir edir, digəri isə sərmayəyə. Demək istəyirəm ki, həm marksizm, həm də kapitalizm insanı istismar edən sistemlərdir. İslam dini isə bunların əksinə olaraq insana bütün hüquqlarını verən bir sistemdir. Qeyd edim ki, Professor Jose Karaoudi illərlə Fransada komünist sisteminin alovlu müdafiəçisi olmuşdu. O, universitetlərdən siyasi tribunalara qədər uzanan bir xətt üzrə Fransaya və qərb dünyasına marksizmdən bəhs etmiş və insanların xilasını yalnız bu sistemdə tapmışdı. O, var gücü ilə dinlərə qarşı mübarizə aparan bir şəxs idi. Təsəvvür edin. Amma bir gün, yəni 1982-ci ildə Ramazan ayının cümə günündə qərb dünyasının incəsənət, ədəbi və siyasi çevrələrində bir səs-səda yayıldı. O, İslamı qəbul etdi. Təəssüf ki, İslama gəlişindən sonra böyük problemlərlə üzləşməli oldu. Yazdığı kitabların satışına qadağalar qoyuldu. Məhkəmələrə verildi. Ahıl və yaşlı bir dövründə gənc ruha və cismə malik bir qəhrəman kimi haqq sözünü dedi. Uca Allahdan bu böyük şəxsiyyətə rəhmət diləyir, ruhunun şadlığı üçün
dualar edirik. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى ولسوف يعطيك ربك فترضى ألم يجدك يتيما فآوى بسم الله الرحمن الرحيم والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى بسم الله الرحمن الرحيم والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى ولسوف يعطيك ربك فترضى ألم يجدك يتيما فآوى ألم يجدك يتيما فآوى ووجدك ضالا فهدى ووجدك عائلا فأغنى فأما اليتيم فلا تقهر وأما السائل فلا تنهر وأما بنعمة ربك فحدث.
وَأَمَّا بِنِعْمَةِ رَبِّكَ فَحَدِّثْ بِسْمِ اللَّهِ الرَّحْمَنِ الرَّحِيمِ أَلَمْ نَشْرَحْ لَكَ صَدْرَكَ وَوَضَعْنَا الذي أنقض ظهرك ورفعنا لك ذكرك فإن مع العسر يسرا فإذا فرغت فانصب وإلى ربك فارغب صدق الله العلي العظيم. Teşekkür ederim. Allah razı olsun. Aziz tamaşaçılar, verişimizin qonaqlarını sizə təqdim edirəm. Bugün bizim verişimizdə həm Quran qadisi, həm Quran hafisi iştirak edir. Əvvəldə də bunu qeyd etmişdik. Beynəlxalq Quran qadisi İlkin Həsənzadə ölkəmizin gözəl qiraətçilərindən olan İlkin Həsənzadə bizim verişimizin qonağıdır və onun tilavətini eşitdik. Salamlayıram İlkin müəllim, xoş gəlmişsiniz. Siz də buyurun, salamlaşın tamaşaçılarla. Biz də tamaşaçılarımızı salamlayırıq. İnşallah çalışacağıq bu gün də hifz haqqında müəyyən bir məlumatlar bizim əziz hafizlərimizə inşallah təqdim edək. Və çox gözəl, dəyərli dostum, qardaşım, Hacanlar qardaşımız, hafizi Qullu Quran-ı Kerim. Çox gözəl. Bəli, çox şadır ki, bu gün o verilişimizdədir, əlbəttə. İnşallah. İlk dəfə olaraq hafiz. İlk dəfə olaraq, bəli. Çalışacaq hacı qardaşımızdan. Biz bəhanə olaraq buradayıq. Əsas inşallah məqsədimiz hafizlər üçün gözəl bir məlumat olaraq hafiz qardaşımızın öz dilindən və öz təcrübələrindən burada istifadə edək və tamaşaçılarımız da istifadə etsin inşallah. Bəli, inşallah. Və Anar müəllimin özündən də rica edirik. Özünü təqdim edəsin, buyursun. Bismillahirrahmanirrahim. Mən də bütün tamaşaçıları salamlayıram. Mən özüm İlk təhsilimi, yəni Quran təhsilimi, hafizlik tədrisində təhsilini Şəki Hafizi Mədrəsəsində öyrənmişəm. 1998-ci ildə 6 ay ərzində Quran-ı kərimi əzbərləmişəm. 6 ay ərzində, bəli. Ay maşallah, ən gözəl göstəricidir bu. Ondan sonra Quran hafizliyini orada tamamladıqdan sonra 2003-cü ildə Bakı İslam Universitetinə daxil olub, 2009-cu ildə tamamlamışam. Belə, yəni təhsilim belə olub. Bəli, çox gözəl, maşallah olsun. Həqiqətən də fəxrimizsiz. Elə bu mübarədə də danışacaq. Mən elə yadımda varkən soruşum, Hafizlik Məktəbi, Şəki Hafizlik Məktəbi məncə 1992-ci ildən təsis edilib, mən səhv etmirəmsə. Və indiyə qədər də davam edir və çox sayda elə düşünürəm ki, hafizlər olmalıdır. Biraz bu barədə məlumat verin, sonra ilkin müəllimdən başlayaq, hafizliyin o sirlərindən danışarıq. Bəli, siz özünüz qeyd etdiyiniz kimi, yəni 92-93, yəni bu vaxtlardan etibarən orada yəni hafizlik mədrəsəsi açılıb. Yəni türklər tərəfindən yəni bu ilk dəfə yəni orada belə bir dərs qoyulub. İndi də davam edir orada hafizlik dərsi. Və təxminən 160, bəlkə də ondan biraz çox, 160-dan çox yəni hafiz var hal-hazırda. Və hər ildə yəni Şəki Hafizi Mədrəsəsi yeni hafizlər yetişdirir. Maşallah olsun.
Və orada mərasimlər keçirilənir, hafizlik mərasimi. Yəni, yeni hafizlər ortaya çıxır. Yəni, oradakı müəllimlərə də hamısına təşəkkürümü bildirirəm ki, yəni, əziyyət çəkirlər. Biz də onlara təşəkkür edirik. Yəni, verilişimiz Buşra Quran evi olaraq bütün oranın müəllimlərinə və hafizlərinə təşəkkür edirik. Bu işdə əməyi olan, əməyi keçən hər bir kəsə Buşra evi, Quran evi olaraq, Buşra Quran evi olaraq təşəkkür edirik və tamaşaçılar adından da onlara təşəkkür edirik. Sizə də təşəkkür edirik ki, qəbul etmişsiniz dəvətimizi, verişimizə buyurmuşsunuz. İlkin müəllim, başlayaq. Bu, siz məlumat verərdiniz, ümumiyyətlə, hafizlik necə bir şeydir? Yəni, ümumiyyətlə, hafiz olmaq nə qədər bir dəyərli bir şeydir? Yəni, Quranın hafizi olmaq. Hafiz adından göründüyü kimi mühafizə edən. Hafizlik ümumiyyətdə Həzrət Peyğəmbərimizin zamanında qurulmuş bir məktəbdir. Yəni, bunu xüsusi qeyd eləmək lazımdır. Hafizlik bir məktəbdir. Və Qur'an-ı Kərimin, bilirsiniz, yazıdan qabaq hifz, əzbərləmək. Yəni, bilirsiniz ki, Qur'an-ı Kərim nazil olan zaman yazının və o cümlədən kağızın olmaması, müxtəlif dər üzərinə yazılması. Ümumiyyətlə, biz belə götürsək, Ərəbistan yarımadasında bir neçə nəfər yazıb oxumağı bilən şəxslər var idi. Onun üçün Həzrət Peyğəmbərimiz Qur'an-ı Kərim nazil olduqca Qur'an-ı Kərimi hifz etməyi önəmli saydı. Çünki gələcəkdə Peyğəmbərimizdən sonra Qur'an-ı Kərim cəm olarkən, çünki bunu Peyğəmbərimiz bilirdi, surələr, ayələr hamısı müəyyən olunmuş bir şəkildə idi. Amma surələrin bir toplum şəkildə, bir kitab şəkildə olması əlbəttə qalmışdı. Həzrət Peyğəmbərimiz bunu nəzərə alaraq hafizliyi önəm çəkdi və çoxlu sayda insanlar, qarilər Qur'an-ı Kərimi əzbərlədilər və daha rahat idi o zaman Qur'an-ı Kərimi əzbərləmək. Çünki Qur'an-ı Kərim 23 il ərzində, bilirsiniz ki, Həzrət Peyğəmbərimizə nazil olmuşdur və bu 23 il ərzində hafizlər sanki bir daş, yaddaşı var idi hafizlərdə. Məsələn, bugün hafizlərə biz diqqət etsək, görürük ki, müsabiqələrdə, yarışlarda biraz çətinlik çəkirlər və yaxud da hifzin yadda saxlamasında biraz çətinlik çəkirlər. O da bundan ibarətdir ki, Qur'an-ı Kərimi toplum şəkildə hamısını bir dəfəyə belə deyək də qəbul etmək məsələsidir. Amma Peyğəmbərimizin zamanında bu daha asan idi ki, çünki yavaş-yavaş Qur'an-ı Kərim nazil olurdu və hafiz qardaşımız da təsdiq edər məni. Ümumiyyətdə, hifzin daha gözəl yadda qalmasında bir neçə şərtlər var. O şərtlər Həzrət Peyğəmbərimizin zamanında daha, belə deyək, Həzrət Peyğəmbər tərəfindən və o cümlədən savadlı katiblər tərəfindən izah olunurdu. O nə idi? Birincisi təfsir idi və ona verilən mənalar idi. Və o cümlədən mən bunu qeyd etmək istəyirəm ki, həmin dövrdə olan hafizlərin daha o daş yaddaşları olması ayələrin nazil olma səbəbləri idi. Yəni, bir tərəfdən bunlar Quran əzbərləyirdilər, bir tərəfdən təfsirini öyrənirdilər və o Quran ayəsinin hansı səbəbdən nazil olması, tarix, əsbab-ı nüzulları öyrənirdilər. Ona görə bunların hifzi daha güclü idi və sonralar da, belə deyək, 3-cü xəlifənin dövründə Quran-ı Kərim cəm olarkən həmin bu hafizlərdən də istifadə olundu Quran-ı Kərimin belə deyək, cəm olmasında. Hafizlik çox gözəl bir, belə deyək, Allah tərəfindən çox bəyənilmiş bir işdir. Qur'an-ı Kərimdə ayə var, Allah Teala buyurur ki, biz bu Qur'an-ı Kərimi nazil etdik və bunu qiyamətə qədər də qoruyub saxlayacaq. Allah Teala ki, deyir, biz bunu qiyamətə qədər qoruyub saxlayacaq, bu insanların vasitəsi iləndir. Və birinci, insanlar arasında ən dəyərli, ona görə hafizlər hesab olunurlar ki, bunlar Qur'an-ı Kərimi kitab şəkilində yox, hifz şəkilində bunlar sinələrində gəzdirirlər. Və bizim hədislərdə Əhl-i Beytdən və Peyğəmbərimizdən görürük ki, buyurur ki, cənnətin məqamları Qur'an-ı Kərimin ayələri qədərdir. Qiyamətin günündə Allah-u Teala həmin
Quran oxuyana deyəcək, hafizə deyəcək, oxu və ucal. Oxu və ucal. O qədər ki, Quran ayəsi var, həmin qədərində Allah Taala onun məqamın ucaldacaq. Və yaxud da başqa bir hədislərdə buyurulur ki, hafizin məqamı şəhidin məqamından üstündür. Gör, nə qədər əhəmiyyət verir. Yəni, bu, hifzin əhəmiyyətli olmasından irəli gəlir və bu günlərdə, başqa ölkələrdə bu məktəblər davam edir və inşallah şərtləri də hacı qardaşımız öz dilindən istərdim ki, eşitsin. Mən həm bugün biraz, belə deyək, biraz xəstəyəm, səsim narahatdır. İstərdim bizim dəyərli qardaşımız, hafizimiz bunlardan danışsın. Belə, mən çox danışmaq istəmirəm. Necə hifz edək? Yəni, mən istərdim əvvəl belə bir iş görək də. Yəni, bizim Azərbaycanda ola bilər ki, ola bilər yox, elə belədir də. Yəni, hafizlərlə çox da tanış deyillər. Quran sevərlər, Quranla bağlı mütəmadi maraqlananlar bilirlər. Yəni ki, hafizliyin nə olan bir şeydir. Amma belə deyək də, əksər tamaşaçılarımız bilməzlər ki, hafizliyin nə deməkdir əslində. Məsələn, belə deyək də, Quran-ı Kərimi açırıq biz istənilən bir növ yerindən. Tamaşaçılar da görsünlər. Baxın, əlimizi aparırıq, istənilən bir nöqtəsindən açdıq. Ayə gəldi, buradan hər hansı bir ayəni, məsələn, oxuyaq. Səhifənin əvvəlindən oxuyun. Elə səhifənin əvvəlindən oxuyaq. Qul, qul, əuzu billahi minəşşeytanirracim, qul, siru fil ard, fənzuru keyfə kəna aqibətul ləzinə min qabli. Məsələn, bu hansı surədir, bu hansı ayədir? Bismillahirrahmanirrahim. Məli, 21-ci cüzdədir. Suratur Rum. Rum surəsidir. İnşallah. Bismillahirrahmanirrahim. Qul siru fil ardı fənzuru kəyfə kəna aqibətul ləzinə min qabl. Kəna əksəruhum müşrikin. Fəəqim vəchəkə liddinil qayyimi min qabli ən yətiyə yəvmun lə mərəddə ləhu minəlləh. Yəvməizi yəssaddəun. Maşallah, kifayət edər düşünürəm, kifayət edər. Yəni, əziz tamaşaçıların nəzərinə çatdıraq, Qur'an-ı Kerimin hər hansı bir yerini açsaq, hər hansı bir surəsini, ayəsini, cüzvünü, hizbini açsaq və oradan hansı bir cümləni, kəlməni oxusaq, yəni hafiz onu artıq bilir hansı ayədir, hansı surədir. Onun üçün hafiz deyirlər. Onun üçün hafiz deyirlər. O qədər bu insan düşünəndə həqiqətən, bax, belə bir kəlam, belə bir Qur'an-ı Kerimi, bu kitabı sinədə saxlamaq, yəni səhifəsinə qədər bilmək, ayəsinə qədər bilmək, əzbər bilmək, ümumiyyətlə, çox böyük bir şeydir. Cihaddır. Bəli, cihaddır, həqiqətən. Bundan öncə oxuduğum hədisdə, ona görə deyir ki, şəhidliyin məqamı qədərdir Quranın hifzi. Bəli, elə belə deyilmir. Doğrudan elə belə deyil. Yəni, bu hafizlər bir dəfə əzbərlədilər, ondan bitmir ki, oqtəməli. Bunlar hər gün bir cüz Quran təkrarlamalıdırlar. Hər gün bir cüz Quran təkrarlamalıdırlar. Mən hacı qardaşım danışmır, amma bunun haqqında mən hacı ilə bir müddət qalmışıq bir yerdə. İslam Universiteti oxunan dövrlərdə hacı qardaşımızın mən bir çox istifadələr elədim hacıdan. O da bundan ibarət idi ki, hacı hər gün bir cüz Quran təkrar ayardı. Hər gün bir cüz Quran. Və Quran-ı Kərim qutarandan sonra o biri ayda hər gün bir cüz qulaq asardı. Bu, biz hifzin güclü hifzlərə baxanda görürük ki, hifzdə həm təkrarı önəmli sayır, həm qulaq asmağı önəmli sayır. İstəyirsən ki, hafizliyin güclü olsun, həm qulaq asmalısan, həm də üzündən oxuda, yəni belə deyək, təkrarın olmalıdır. Hacı o qarilərdən, o hafizlərdəndir ki, səhifəni, məsələn, bilir, hansı surədi özünüzdə müşahidə elədiniz, onu bilir. Səhifənin sağ tərəfindədir, sol tərəfindədir, onu bilir. Ayələrlə, məsəl üçün, bilir. Bu, hər hafizdə olmur, əlbəttə. Yəni, hafizlərin əksəri elə Quranı əzbər bilirlər, məsələn, belə deyək də, Bəqərə surəsində əlif, lə, mim, zəlikəl, kitəbü, lə, rəyək. Bəli, bəli. Bu cür başlayırlar və sona qədər gedə bilirlər. Belə deyək də, yəni, səhifədən sual verirsən, onun cavab verir. Yox.
səhifəni, məsələn, açdın hər bir hansı səhifəni, onu cavab verir. Aha. Məsələn, başladı, qul sirufil, arıf, fənzur, kəpəkən, hansı ayənin olduğunu bilmir. Hansı ayənin olduğunu bilmir, hansı cüzdə olduğunu bilmir, hansı surədə olduğunu ola bilsin, bilsin. Yəni, hacının hifzi, həmin maşallah 6 ay ərzində əzbərləyib, özü bir... Bəli, böyük bir göstəricidir. Böyük bir göstəricidir, bəli. Anar müəllim, elə özünüzdən soruşaq. Yəni, baxın, insanlar var 5 ilə, 4 ilə, 3 ilə. Yəni, ortalama bir 2-3 il ərzində əzbərləyirlər də adətən. Amma 6 aya... Normal 3 ildə. Bəli, normal 3 ildə. Amma 6 aya Qurani kərimi tam şəkildə əzbərləmək, hafizə olmaq böyük bir qələbədir, böyük bir uğurdur. Hətta insan öz cihad edir də, cihada qalxır nəfsi ilə. Çünki bugünkü gündə hafizlərin qiyməti həqiqətən də çox ölçüyə gəlməz. Ölçüyə gəlməz. Çünki bugünkü gündə elektron vasitələr əlimizin altındadır. Yəni internet, sosial şəbəkələr. İnsanlar vaxt ayıra bilmir bir kitab oxusun. Oxuyanlar da belə indi mən nəşriyyat evlərinlə bizim dostluğumuz var, əməkdaşlığımız var. Onların acığına gəlməsin. Oxuyanlar da romanlara üstünlüyü verirlər adətən də. Yəni nəsə maraqlı bir şey axtarırlar da, maraq yəni sorağındadırlar. Amma fayda verəcək, əlbəttə romanların da özünün indi yazılma səbəbləri var, faydası var təbii ki. Amma bir kitabı biz axtarmalıyıq, bizə nə qədər fayda verə biləcək. O kitabların sorağına insanlar getməlidir. Əfsus olsun, təəssüf olsun ki, çox vaxtı insanlar getmirlər, o kitabları oxumurlar. Bugünkü gündə, yəni əhatəmizdə sosial şəbəkələr, internet vasitələri, elektron vasitələr ətrafımızı bürüyüb. Televiziyan özü, yəni seriallar mı deyim, filmlər mi deyim, müxtəlif o insanı cəlb edən filmlər var, seriallar. Bunlar insanları belə deyək də işindən saxlayan bir vasitələrdir. Amma bugünkü gündə insan durub Quranı əzbərləsin. Həqiqətən cihaddır. Böyük bir cihaddır. Cihaddır və istərdim elə siz özünüz bu barədə biraz danışardınız. Quranı əzbərləmək üçün ümumiyyətlə birinci gələk həmin şəxs, yəni Quranı əzbərləmək istəyən şəxs Quranı üzündən səlis oxumağı bacarsın. İkinci şərt, yəni təcvidi yaxşı bilməlidir. Bəli. Çünki Quran əzbərlədiksən, əzbərə davam elədiksən, təcviddə biraz zəifləmələr olur. Ondan sonra düz bərpa eləyirsən, ancaq ki, yəni, əvvəlcədən təcvidi mükəmməl bilməlidir. Bir də, yəni, hər hansı bir səhifədir ki, onu əzbərləmək istəyirsə, onun gərək həmin səhifəni sürətlə oxumağı bacarsın. Nəyə görə? Çünki orada dil hər hansı bir ayədə topuq vurursa, ilişib qalırsa, dolaşırsa, onun əzbərində də o yadından çıxacaq. Yəni ki, əzbərdə ümumiyyətlə tək oxumaqla kifayətlənmir. İnsanın, məsələn, beyninin müəyyən yaddaşları var ki, qulaq asanda bir yazılır yaddaşa. Oxuyanda. Məsələn, kör insanlar var, görsən, Quran əzbərləyir. Onlar, gözdən əlin insanlar. Bəli, onlar yəni, Qurana qulaq asmaqla əzbərləyirlər. Ona görə də, məsələn, müəyyən beynəlxalq yarışlarda əslində o yarışa hazırlaşmaq üçün 3 ay qabaq hər gün 300, yəni 60 səhifə eləyir. Hər gün 60 səhifə həm oxumalıdır, həm dinləməlidir. Həm əzbər deməlidir özünə, həm də dinləməlidir. Yəni bu 3 şərt olsa 3 ay ərzində. Ondan əlavə də yəni bir ustadı olmalıdır ki, yəni ona sual versin. Nəyə görə? Çünki hafizlik müəyyən qismlərə bölünür. Məsələn, insan var ki, Quranı başlanağı əzbər bilir, Quranın başlıq Bəqara surəsi, məsələn, Fatihə surəsindən başlasın, İxlas surəsində qutarsın. Ancaq sual verəndə görəsən, ilişib qalır. Yəni, onun üçün müəyyən etablar var, müəyyən proqramlar var, gərək onun üzərində işlənilsin. Məsələn, ayəni bilmək, səhifəni bilmək, cüzü bilmək, hizbi bilmək, yəni bunlar ayrı-ayrı proqramlardır. Yəni, bunun üzərində işlənilməlidir. Belə də, yəni, Quranı əzbərləyəndə yaxşı olar ki, yəni, ilk xırda surələrdən başlanılsın. Çünki beyin hələ o ayələrə hazır deyil, böyük ayələr var, uzun ayələr var. Onun, yəni, həmin şəxs üçün çox çətin olar o. Bəlkə də biraz əzbərləyər, həvəslənər, sonra
yorula bilər. Yorular, yəni bezər, belə, yəni tez alovlanır, tez kül olar. Belə bir vəziyyət ola bilər. Ona görə məsələn xırda surələrdən əsasən məsələn 30-cu cüz var, 30-cu cüz. Orada hamısı xırda surələr, yəni qeyd olunub. O 30-cu cüzü əzbərləyər, ondan sonra da müəyyən Yasin surəsidir, Fəth surəsi, Ər-Rahman surəsidir. Bunları əzbərləyib imtahan verəndən sonra, yəni necə ki biz əvvəl orada, yəni Şəki Hafizliyi mədrəsəsində belə keçmişik. Yəni hafizliyə imtahan vermək üçün bu surələri əzbər bilib imtahan verib, ondan sonra hafizliyə qəbul olmuşuq. Maraqlıdır. Yəni bunları eləməsən, yəni böyük surələrdə çox çətinlik ola bilər. Bir də ki, yəni Quranı tez əzbərləmək, gec əzbərləmək hər bir şəxsin özündən asılıdır. Necə asılıdır? Yəni hər bir şəxs öz üzərində işləsə, yəni vaxtını daha çox ayırsa əzbərləyə bilər. Çünki Allah hər çalışana mükafat verir. Bəli, əziyyətinin bəhrəsini verir ona. Yəni heç nə yerdə qalmır. Yəni sizin mükafatınız həm bu dünyada verilib, hafiz olmaq özü bir mükafatdır, Allah tərəfindən bir lütfdür, inayətdir. Əlbəttə ki, elə-belə verilməyib, sizin o böyük bir zəhmətiniz var, zəhmətə qatlaşmışsınız, uzun bir vaxt ayırmışsınız və nəticədə də o mükafat verilib. Quran-ı Kerimdə ayət ki var, biz səbr edənlərə mükafat verərik. Elə o Qurana da aiddir də, yəni hekim müəllim, Qurana da aiddir. Quranı səbrlə oxuyan onun anlamını dərk edəcək. Bunu bir Yahudi xanım bizi ötən verişlərimizdə onun suriyyətini vermişdi, onun danışığını vermişdi. Yəni o da anlam verir buna ki, Quranı səbirlə, təmkinlə, hövsələ ilə düşünərək oxumaq və nəticədə o Quranı anlamaq deməkdir. Anlayacaqsan, o da sənin olur mükafatın, bu dünyalıq. İndi axirətdə ki, sizin mükafatınız əlbəttə ilkin müəllim qeyd elədi, şəhidlərdən də uca zirvədə. Allah belə deyək də şəhidlərin də, hafizlərin də şəfaətini bizlərə nəsib eləsin. Mən iki müəllim sizə bir sual vermək istəyirdim. Ümumiyyətlə siz əksər vaxtlarda mən sizin müsabiqələrdə iştirak edərkən, yəni beynəlxalq müsabiqələrdə, yarışmalarda və eyni zamanda tədbirlərdə daim fikir vermişəm, siz hifzdən oxuyursunuz ayələri. Yəni, çox vaxt belə deyək də, qarilər çəkinirlər bundan, amma siz ürək edirsiniz, yəni belə deyək ki, hifzdən oxuyursunuz. Yəni, bu qədər arxayınlıq maşallah olsun, həqiqətən gözəl bir şeydir. Yəni, heç olubmu tədbirlərin hansındasa hifzinizdən çıxsın, yadınızdan çıxsın, yenə əlbə qaydasız bir səmimi bir söhbət edək? Olub. Ümumiyyətlə, bunu qeyd edim ki, rahat oxumaq üçün oxuduğun yeri hafiz olasan. Yəni, bir qari oxuduğu yeri, ümumiyyətlə, qariçilikdə hafiz olmaq şərtdir. Şərtdir, bəli. Düzdür, təəssüflər olsun, bizə tam nəsib olmayıb Quran-ı Kərimin hamısını əzbərləmək. Bir müəyyən qədərini bilirəm. Yəni, hifz etmişəm Quran-ı Kərimdən. Amma hələ də planlarım var ki, belə deyək də, axıra çatdırım inşallah Allahın izni ilə. Bunu Allahdan hər dəfə istəyirəm ki, bunu qismət eləsin mənə. Tələbələriniz var, o tələbələrə vaxt ayırırsınız deyə. Əlbəttə, ona görə çatdırmaq olmur da. Çünki hifz elə bir şeydir ki, gərək onu müstəqil bir vaxt olmalıdır. Yorğunluqla hafiz qardaşımız təsdiq edər ki, hifz etmək olmaz. Gərək müəyyən, belə deyək, vaxt ayırasan ona, rahat vaxtlar ayırasan. Onun üçün də mən oxuduğum yerləri hifz edirəm. Oxuduğum yerləri hifz edirəm. Bu özü insana o nəğmələri, Quran nəğmələrindən söhbət gedir. Zehnə gəlməsində daha gözəl bir rol var bunun. Və o cümlədən diqqət tam özündə olur Quran ayələrində. Məsələn, əgər biz sətrə baxarıqsa, müsəffin üzündən oxuyarıqsa, o zaman bizim müəyyən diqqətimiz həmin o müsəhvdə və ayələrin sıralarındadır. O, belə deyək, dinləyiciyə çatdırdığının yarısını səndən alır. Hansı, belə deyək, mənəvi halı dinləyənə çatdıracaqdınsa, onun 30%-ın, 40%-ın bir az da məsələ mütaliə etməsən, 50%-ın səndən alır. Doğru. Qalan yerdə qalan 50%, qarşı tərəfdə onu, belə deyək, diqqətini cəlb edir, onu hiss edir
Və burada bir məsələ var. Bizim bütün qarilərimizə aiddir ki, oxuduqları yeri, indi istisna hallarını demirəm, oxuduqları yeri mütləq əzbərləməlidirlər. Bizdə, məsələn, məclislərdə oxuyarkən, insanların diqqəti bizdədir. Bizim diqqətimiz isə müsəhvdədir. O zaman qarşı tərəf bizdən narazı olur. Axı biz oxuyarkən, məsələn, mən söhbət edirəm, sizə diqqət, məsələn, sizə baxıram. Çünki xitabım sizədir. Düzdür mü? Quran oxuyarkən sanki sən xitab edirsən. Sən danışırsan insanlarla, Allahın kəlamını çatdırırsan insanlara. Amma diqqətin başqa yerdədir. Başqa bir yerə baxırsan. Onun üçün çox gözəl bir forma alınır ki, insanlara xitabən. Hətta məsələn, bəzi ayələrdə, bəzi insanlara, məsələn, biz bunu təcrübədə görürük ki, bəzi insanlara baxırsan. Bəzi insanlara, məsələn, diqqətlə baxırsan həmin ayəni oxuyarkən. Sanki həmin insan duyur ki, məsələn, bu ayə mənə aiddir. İndi onun mənasını bilir, bilmir, onun avaz tonundan, məsələn, o bilir nə demək istəyirsən onun üçün. Və ya bir səba muğamı oxuyursan, bir qəmginlik, məsələn, hüzün istəyirsən, gətirəsən. Sən diqqət etməklə, cəmiyyətə diqqət etməklə həmin hüzünü, aramlığı həmin cəmiyyətə bəxş edirsən. Bizim, belə deyək də, şərt qarinin şərti bundan ibarətdir ki, qarşıda oturanı ram eləsin. Doğru, bəli. Onun üçün, əlbəttə, bu hifz üzdən oxuda, yəni əzbərdən oxumaq daha gözəldir. O ki, qaldı sualıza, olur bəzən vaxtı çaşmalar, yaddan çıxarmalar, məsələn, olur. Təbii bir şeydir. Bu, təbiidir. Mən özüm iki dəfə buna rast gəlmişəm. Böyük bir dünya yarışmasında bilirsiniz ki, Misir qariləri iştirak edirlər. Deməli, qarilərdən biri, Təmtavi səhv eləmirəmsə, Allah rəhmət eləsin, elə 5-6 ay olar hardasa rəhmətə gedib dünyasını dəyişib. Oxuyarkən, belə deyək, ayəni unutdu. Çaşmaq deyəndə ayəni unudurlar. Halbuki onlar 9-10 yaşından hafizə olurlar. Onlar daha tez, bəlkə də deyərdim, 5 yaşlarından onlar hafizə olurlar, belə deyək. Bu, belə deyək, hər bir insanda baş verə bilər, hər bir insanda. Görsən ki, o bir neçə dəfə təkrarladı, gördü ayəni keçə bilmir. O zaman ona yaxın oturan qari dərhal hiss elədi. Və yerdən həmin ayəni dedi və onun yadına düşdü, başladı davamın oxumağa. Bu, təbii bir haldır. Təbii bir haldır və bir də səhv eləmirəmsə, Mahmud Şahad. Bugün verilişdə də elə bilirəm, onun haqqında siz danışacaqsınız. Mahmud Şahad qiraətlərinin birində haradasa 6 dəfə, 5 dəfə ayəni təkrar edir, ayənin davamı gəlmir, yadına düşmür. Və orada, bəli, və orada o xətm edir, sadaqallahul əliyyil azim deyir. Yəni, belə deyək, keçmir başqa bir surəyə. O da əlbəttə başqa surəyə keçə bilərdi. Məsəl üçün, Bismillahirrahmanirrahim, İzə cəə nəsrullahi vəl-fətx. Məsələn, başqa bir surəyə keçə bilərdi. Amma mənim öz qənaətimdə elə bilirəm ki, o təvazukarlıq elədi ki, bizim də yadımızdan çıxa bilər. Burada başqa bir don gezdirmək lazım deyil. Yadımdan çıxdı, gedirəm təkrarlayaram məsələn. Özü bir təvazukarlıqdır. Əlbəttə, bizlərdə, yəni qarilərdə bu təvazukarlıq daha çox olmalıdır qeyrilərində. Üstad Mahmud Şahadın da başına yaxşı hadisələr gəlir. Bu yaxınlarda bıçaq çəkmişlər üstünə. Bilməm, izləyə bildiniz. İzlədim. Bəli, çox maraqlı idi. Əlbəttə ki, o bir, belə deyilə, bir xoş zarafat idi. Sən çəkməmişdin, sadəcə deyirdi, oxu. Yəni, tamaşaçını o qədər diqqətə gətirmişdi o dinləyicini. Bəli. Və ondan, belə deyilə, tələb edirlər ki, dayanma, oxu. Bizdə adətən konsert zallarında hər hansı bir muğam ifadçısı... Alqışı dayandırmırlar, məsələn, görsənə. Bəli ki, yenidən, məsələn, mən Alim Qasımovu müşahidə etmişəm, bir konsert zalında konsert vermişdi və konserti bitirdi, səhnədən çıxdı, getdi. Amma insanlar o qədər alqış etdilər onu dayanmadan. O məcbur olub qayıtdı yeri və yenidən bir ifa səsləndirdi, oxudu. Yəni, belə bir şeylər olub. Yəni, bu da bir xoş bir zarafat idi ki, əlbəttə bəzi sosial şəbəkələrdə bir sıra insanlar irad bildirdilər buna, amma təbii ki, bir başqa gözlə baxmaq lazımdır. Anar müəllimə bir sual vermək istəyirəm. Bax, müasir dövrümüzdə bayaq dedik biz, sosial şəbəkələr bizi cənginə alıb və bizi çox işlərdən saxlayır.
Baxın, mən bunu bir dəfə sosial şəbəkədə öz bir postda paylaşmışdım ki, mənim adicə planşetimdə 10 minlərlə kitablarım var. 10 minlərlə kitablarım var, eyni zamanda evdə kitabxanam var ki, minlərlə kitabım var, yəni evə bəzək vurub, amma xüsusi sosial şəbəkələr imkan yaratmır, imkan vermir ki, bu kitablardan istifadə edək. Məsələn, bu adicə, belə deyək də, bu planşet, ağıllı telefonlar bizə çox imkanlar verirlər. Çox funksionallı bir şeylərdir bunlar, vasitələrdir. Amma sosial şəbəkələr bizi o funksiyalardan xəbərsiz saxlayıb, və yaxud unutdurur onları, sırf bir yönümlü istifadə edirik də. Mənə maraqlıdır, siz hafizliyi qorub, eyni zamanda hafizliyi olmaqla bayaq siz toxunduz məsələ, gərək onu qoruyasınız da. Yəni, hər gün müəyyən surələr, cüzvi oxumalısınız. Siz bunu sosial şəbəkədə varsınız, istifadə edirsinizmi? Yəni, ona nə qədər vaxt ayırırsınız, əgər istifadə edirsinizsə, ona nə qədər vaxt ayırırsınız? Eyni zamanda Quran-ı Kerimin təkrarına nə qədər vaxt ayırırsınız? Bu haqda bir qısa bir məlumat verin. Mənə xəbər edirlər efir rejissorumuz, operatorlarımız ki, vaxtımız çox az qalıb və eyni zamanda siz bu sual ətrafında qısa da olsa danışın. Bizim verişimizin adəti var, qaydası var ki, tamaşaçılara sual verəcəyi, ona görə də onlara da diqqətli olmalı. Vaxt ayırmaq lazım. Bəli, bəli. Buyurun. Mən özüm belə düşüncəm belədir ki, bir insan necə ki, gündəlik 3 dəfə yeməyə vaxt tapırsa, yəni Qurana da vaxt tapmalıdır. Məsələn, mənim hazır ki, iş fəaliyyətim, yəni Qurandan əlavə başqa işlə də məşğulam. Yəni, Quran sahəsi deyil, ancaq ki, mən o gün ərzində, düz mənim də vaxtım olmur, çox yoruluram, ancaq yorğun olmayan vaxtlarımı seçirəm, məsələn, sübh namazından sonra, Bir saat yatmıram, Quranı oxuyuram bir cüz. Məsələn, axşam da evə gedəndə bir cüzü, həmin cüzü əzbər danışıram özümə. Yəni, bu normallıq, normal, yəni gündəlik oxunuş rejimidir. Yəni, yarış və yaxud da müsabiqə üçün bir hazırlıq deyil. Yadda qalmaq üçün, heç yadda qalmağa olmasa da, yəni, olub ki, mən 2 il, 3 il Quranı imkanım olmayıb üzünə baxmaq, amma yadımdan çıxmayıb. Nəyə görə? Ona görə ki, əvvəldən binorəsini gələ möhkəm eləyəsən. Möhkəm eləyəsən. Ondan da əlavə, yəni, Quranla hər gün ünsiyyətdə olmaq lazım. İstər hafiz, istər qeyri-hafiz. Çünki Quranla ünsiyyətdə olduqsan, onun neçə müddət sonra hər insan özü bəhrəsini görəcək. Fərqi yoxdur, onun mənasını başa düşsə də, düşməsə də. Düşməsə də, əlbəttə. Yəni, əsas odur ki, düşünürəm, vaxtı tənzim Və tənzimləmək. Bəli, o adam ki, deyir, mən çatdıra bilmirəm, bu problem insanın özündədir. İstəsə çatdıra bilər. Necə olur, yeməyə vaxt tapa bilir, Qurana vaxt tapa bilmir. Filmlərə, seriallara vaxt tapa bilir. WhatsApp-dan 10 dəqiqə kəssin vaxtını, yeməkdən 10 dəqiqə vaxtını kəssin, Qurana versin. Məsələn, elə yeri gəlmişdə, bizim düzdür mövzumuza uyğun bəlkə gəlmir, amma bəlkə də haradasa kiməsə faydası toxuna bilər. Məsələn, 24 saat var bir gündə, 24 saat var. Bu 24 saatda gecə işləyənlər var ki, gündüzlər yatırlar, gecələr işləyirlər. Onlar vaxt tapırlar gecə bizə yazmağa, bizə mesaj yazırlar, hal-əhval tuturlar. Və yaxud da biriləri gündüz müəyyən bir saatda vaxtları olur, müəyyən bir saatda işləri olur. O vaxt ərzində onlar bizə yazırlar. Belə deyək də, 24 saat ərzində internet açıq olarsa əgər mesaj gələcək bizlərə. Amma bu o demək deyil ki, 24 saatimizi biz həss edək, o dostlara, qohumlara, tanışlara cavab yazaq və yaxud onlarla hal-əhval tutaq. Ola bilər, bəziləri də inciyirlər ki, niyə cavab vermirsiniz vaxtında. Bunu tənzimləmək lazımdır. Yəni, müəyyən bir günün bir müəyyən vaxtı heç olmasa ayrılmalıdır. Qısa, konkret şəkildə cavab verilməlidir və sonradan yenə insan mütaliəsi ilə, işləri ilə məşğul olmalıdır. Yəni, yenə deyirəm, səhərdən axşama qədər əgər bizə yazırlarsa, biz onlara cavab versək, bütün işlərdən qalarıq, bütün fəaliyyətimizdən qalarıq. Yəni, bunu insanlar diqqətli olmalıdır. Bu gün əslində qarışıb hər şey. Çox qarışıb. Yuxunun, məsələn, insana verilən 24 saat hamısı onun deyil ki. Əlbəttə. Belə deyək, hamısı onun deyil ki, müəyyən bir hissəsi onundur. Qalan hissələr, bir hissə məsələn yatmağa aiddir. Bizdə qarışdırıb əksər cavanlardan söhbət gedir də. Görürsən, yatmaq vaxtında
internetten istifadə edir. Halbuki Qur'an-ı Kerim'de o cealine nevmekum subata ve cealine leyle libasa. Geceni biz size paltar kararı verdik. Sen geceni yatmırsan, paltar giyinmeyen insana soğuk değmeli de kışın gününde mesela. Düzdür mü? Bunlar eğer nizamlansa, tənzimlensə, yeməyə vaxt ayrılıb. Allah o vaxtlardan insana sual etməyəcək. Yatmaq vaxtında insana sual etməyəcək. Amma onun o vaxtları ki var, onu məsələn hədərə sərf edir, onlardan sual olunacaq. İki müəllim, elə yeri gəlmişəm. Məfatihül Cinan kitabında hər saatin, günün hər saatinin, hər dəqiqəsinin duası var. Bəli. Doğru mu? İndi biz günümüzü, işimizi, gücümüzü atıb hər dəqiqə dua etmə bizdən tələb olunmur. Yəni, hansı bir vaxtda tənzimləməlidir yenə insanda, hansı bir vaxtda münasibdirsə sənə, o vaxtın dualarını oxuyur. Əgər insan istəsə yetər. Bəli. Alimlərdən biri, mən onun həyatında oxudum, bir kitab yazır, süfrə üstündə yazır kitabı. Çox maraqlıdır. Deyil, buna sual edirlər ki, sən necə yazdın bu kitab süfrəsində? Deyir ki, bəlkə də ola bilsin bu sözü demişəm mən verilişlərin birində, amma hər halda... Mənim verilişimdə ki, deməz. Ola bilər, ola bilər. Deyir ki, bu ki süfrəni gətirib sərirdi xanımım, salatı gətirir, çörək gətirir, yeməyə gətirincə 10 dəqiqə vaxt çəkir. Mən bu 10 dəqiqə ərzində 10 dəqiqələri yığdım, hər 10 dəqiqədə mən öz qeydiyyatımı apardım və ən nəhayətdə 5 ay, 6 aydan sonra bir dənə kitab meydana gəldi. Görürsünüz, süfrənin əvvəlində olan 10 dəqiqə, 5 dəqiqə. Biz 5 dəqiqə, 10 dəqiqə yox, saatları məhv edirik. Sonra deyirik ki, məsələn, Quran oxumağı, biz tələbələrlə, bilirsiniz, tələbələrlə bu haqda çox danışırıq biz. Məllim, vaxtım yoxdur. Deyirəm, düz demirsən. Məllim bilir ki, sənin vaxtın var. Necə ki, məllim özündən götürür. Hacı qardaşımız gözəl qeyd elədi. Yeməkdən 5 dəqiqə kəsək, başqa bir şeydən. Ələl xüsus bu şəbəkələr qoymur insanları mütaliə etməyə. İstər Quran olsun, istər başqa kitablar olsun. Doğrudan belədir. Dedim, çox təəssüf edici. Allah inşallah hamıya kömək olsun bizdə. Onlar içində. İcazə versəz, əgər sualımı tamaşaçılara çatdırardım. Əziz tamaşaçılarımız, dediyimiz kimi sualı səsləndiririk, diqqətli olun. Mən bir neçə məsələni yeri gəlmişdən yenidən sizin nəzərinizə çatdırmaq istəyirəm. Efirdə sualımız göstəriləcək və sualdan sonra nömrə görəcəksiniz. O nömrə yalnız suala doğru cavabı göndərən İlk şəxs qalib olur. Yəni, o birlər də heç qalib olmayanlar da məyus olmasınlar. Bizim hər həftə verilişimiz davam edir və növbəti verilişlərdə də insanlar özlərini sinəyə biləcəklər. Və biz bir məsələni də diqqətinizə çatdırım ki, çoxlu suallara çoxlu cavablar gəlir. Biz hər birinə baxa bilmirik. Biz baxırıq ilk sualı kim ilk olaraq doğru cavabı göndərdi. Əgər doğrudursa, o qalib olur. Biz sizin hamınızın göndərdiyiniz mesajlara, o salamlara cavab yazmaq üçün, yəni həqiqətən də biz o proqramın hazırlanması, ərsəyə gətirilməsinə, ona görə vaxt ayıra bilmirik. Bu yüzdən də sizdən artıq dərəcədə üzr istəyirik. Sualımız budur. Sualımız budur. 8-ci əsrin məşhur şairi olan və bəzilərinin onu Mələkül Qurra adlandırdığı şəxs kimdir? Efirdə, ekranda görürsünüz yazılı şəkildə. Mən hər həftə iki müəllim asan suallar verirdim. Çox cavab yazırdılar və onlar qalib olmadıqda biraz küsürdülər. Ona görə mən istədim bu səfər biraz çətin sual seçəm. 8-ci əsrin məşhur şairi olan və bəzilərinin onu Mələkül Qurra adlandırdığı şəxs kimdir? Əslində, bunu hər kəs bilir. Bu şairin böyük bir şair olub, böyük bir ədib olub. Bunun adını hər kəs bilir. Amma mən deməyəcəm, özləri yazsın. Və qeyd edim ki, bu suala doğru cavab yazıb göndərən şəxsə bizim Parlaq İmzalar Nəşriyyat Evindən gözəl bir kitab hədiyəmiz olacaq. Hədiyəni də indidən deyim ki, bilsinlər, yəni kitab hədiyəsidir. Keçən, ötən verilişlərimizin birində də demişdim ki, ən gözəl hədiyə elə kitabdır.
Belə verilişimiz artıq başa çatmaq üzrədir hacı. Yəni sizin nə tövsiyəniz ola bilər bir Quran müəllimi kimi, eləcə də anar müəllim, bir hafiz kimi hər ikinizə söz verirəm. Nə sözünüz var tamaşaçılarımıza, əziz Quran sevərlərimizə? Buyurun və verilişimizi bitirin. Siz buyurun. Quran oxuyanlara tövsiyəm Quranı çox oxusunlar. Hər gün Quran oxusunlar. Yəni bu insanın həyatına bir bərəkət gətirir. Doğrudan da bizim hər birimizə aiddir. Hər bir müsəlman Quran oxuyan hər gün Quran oxumalıdır. Elə deyil, məsələn mən Quran oxuyanam. Qatlayıb qoyub ildə bir dəfə ya 4-cü gün bir dəfə götürür bir Yasin oxuyur ölənlər üçün. Gözəldir oxumaq, amma hər gün oxumaq gözəldir. Həm insanın qiraəti düzəlir, həm savab qazanırsan. Allah Taala bir yollar açır. Quran-ı Kerim'de bunu qeyd edir. Veya mesela uzaqlaşırsan, zikirlerden uzaqlaşırsan, Qurandan uzaqlaşırsan, fələhu məişətən danka deyir Quran-ı Kerim'de. Eğer sən uzaqlaşdıqca, biz de sənin hayatında çətinliklər yaradacaq. Məişət deyir Allah Taala burada. Yəni, gündəli yaşayışda çətinliklər doğrudan belədir. Herkes bunu hiss edə bilər. Allah'ın zikirindən, ümumiyyətdə Allah'tan uzaqlaşdıqca, görürsən, övlada qarışır baş, evə qarışır, ora, bura, ora, bura. Sanki Allah unudulur. Bəzən vaxtı Allah küsür bizdən. Bunu mütləq diqqət eləmək lazımdır. Biz nə qədər Allaha tərəf, nə vaxt məsələn işimiz əyildi, o zaman Allah yadımıza düşür. Doğru. Onun üçün çox Quran oxumaq lazımdır. Biz tələbələrimizdən doğrudan da istəyirik ki, Quranı çox az oxuyurlar. Hacı, çox az oxuyurlar. Yəni mənim yadımdadır. Biz ilk Quran oxuyan zaman başqa iş olmurdu ki, belə deyə, uşaq idi həmin dövrlərdə. Üç günə bir Quran oxuyurduq biz. Amma bir dənə yarım səhifəli dərsi tələbiyə 5 dəfə oxutdurmaq olmur. 5 dəfə oxumur dərsi. Deyirəm, neçə dəfə oxumuş, məsələn, deyirəm ki, 20 dəfədən az oxunmamalıdır dərs. Gəlir, deyir, 3 dəfə oxumuşam. Başqa bundan öncə qeyd etdiyimiz kimi sosial şəbəkələrə başı qarışır və Quran yaddan çıxır, başqa dərslər yaddan çıxır. Onun üçün biz nə öyrənmişik, həmin o ilk Quran oxuyan dövrlərdəki Quran-ı Kərimi çox oxuduq, həmin dövrlərdən bizim yadımızdadır. İndi oxuduğumuz ayəyə bir dəfə baxırıq məsələn, yadda qalır. Və ya ayənin əvvəlini oxuyursan, baxmayaraq ki, həmin yeri hafiz deyiləm məsələn. Ayənin davamı yadıma düşür. Ki, filan ayədir, filan səhifədədir, filan yerdədir məsələn. Bu, çox oxumaqdan irəli gəlir. Əstəxvurullah, biz özümüzü müəllim hesab etmirik. Amma zahirən belə görünsə də, müəllim olaraq, belə deyək, müəllim olaraq hər gün mən Quranı oxuyuram. 8 səhifə Quran oxuyuram hər gün. Özüm üçün bir proqramdır o. Dərslərdən, başqa, məsələn, Quranlardan, oxuduqlarımdan əlavə hər gün mənim 8 səhifə 4-5 vərəq, yəni yarım cüz edir haradasa, mənim öz proqramım var özüm üçün. Savab ünvanında, məsələn, tələbələrə də demişəm bunu. Bir Quran başlayıram Həzrəti Peyğəmbərimizə. Deyirəm, ya Rəsulallah, günahkar bəndə tərəfindən sizə hədiyyə. Mən ki, sizi görməmişəm, amma görmək arzusunda olmuşam. Əgər sizin zamanınızda yaransaydım mən sizi görərdim, sizin gözəl cəmalınıza baxardım məsələn. Ona, o ki, qismət olmayıb, mənim payımda deyilmiş sizi görmək. Amma bu məqsədlə ki, mən sizi ahirətdə görüm, sizə bir Quran xətm edəcəm. Bir dəfə Allahın elçisinə, bir dəfə İmam Əliyə, əleyhissalama və Fatimə Zəhrə xanıma və başqa imamlara hər dəfə birin niyyət et və gündə 8 səhifə, 9 səhifə Quran-ı Kerim oxu, hədiyə elə. Görüm, sən həyatında, bəli ki, ya şəhidlərimizin ruhuna, ya valideynlərə, yəni bu fərqlidir niyyətlər. Məsələn, mən öz şəxsi adıma danışıram. Şəxsi adıma danışıram. Onun üçün Allah bizi ayırmasın bu qiraətlərdən. Allahımız şahiddir ki, bunun bərəkətini biz həyatımızda görürük. Kim özün Qurana həsr edibsə, Allah Taala onun işlərini görəcək. Bunu hacı qardaşımız təsdiq edər. Sən özü həs, bəli sizlər də, Quranın bərəkəti bu dünyada da insana şamil olur. Tək ahirətdə deyil.
وَلَسَوْفَ يُعْتِيكَ رَبُّكَ فَتَرْضَى. Allah Peygamberimize deyir, o kadar əta edəcəm ki, sən razı qalacaqsın. Həm maddə, həm məna bəli baxımından. Ana müəllim, siz də buyurun, sonlandıraq verişimizi. Mən də elə Hacı İlkin qardaşımızın yəni sözlərinə əlavə olaraq, yəni bir insan Qurandan uzaqlaşdıqca yəni məhvə doğru gedir. İstər maddi baxımdan, istər mənəvi baxımdan. Çünki Hacı İlkin qardaşımız demişdən, yəni insan çətinliyə düşəndə Allahı axtarır. Ona görə də gələk asanlıqda olanda Allahı axtaraq ki, biz çətinliyə düşəndə o da bizi yada salsın. Doğru. Yəni hər gün Quranla yəni ünsiyyət qurmaq lazımdır, oxumaq lazımdır və çalışmaq lazımdır ki, yəni oxumaqdan əlavə yəni insan həyatından az-az, yavaş-yavaş yəni o qadağan olunmuş haram işlər ki var, onlardan çəkinsin. Necə ki Quranı oxuyuruq, orada bizə deyir də, yəni nəsihətlər deyir ki, bunu eləmə, onu eləmə, bunu elə. Yəni onları yavaş-yavaş həyatdan çıxartmaq lazımdır. Elə insan var deyir ki, məsələn, mən çox günahlıyıram, mən Quran oxuya bilmərəm. Əksinə mən o insanlara deyirəm ki, yəni günah eləsən də Quranı oxu, yavaş-yavaş o günahları sil. Nəinki günaha görə Quranı silib qoyasan qırağa. Qurana tərəf get ki, bəlkə Allah sənə rəhm eləyə, sən o günahlardan yavaş-yavaş uzaqlaşasan. Neyse, son sözüm budur ki, yəni Quran hər gün oxunsun. Yəni istər hafiz tərəfindən, istər qari tərəfindən, istər o kəs insanlar, Quran sevərlər, hər bir kəs tərəfindən. O kəs ki, deyil mənim vaxtım yoxdur, o problemi özündə axtarsın. Yəni onun vaxtı var. Sadəcə olaraq o hələ özünü tapa bilmir. Yəni özünü tanısa, özünün mütaliəsi olsa gündəlik axşam vaxtı özünü bir şeyə çəksə ki, görün mən bugün nə eləmişəm, hansı boş vaxtlarımda nə eləmişəm, o görər ki, onun vaxtı çox qalıb. Günə bir saat Qurana ayırmayan şəxs, yəni problemi özündə axtarsın. Onun vaxtı çox qalıb, amma bizim vaxtımız yoxdur artıq. Sizə çox təşəkkür edirəm. Əlbəttə, bizim Buşra Quran evi inşallah gələcəkdə bu məsələlərə yenidən toxunacaq. Yəni, Quran evi olaraq sizlər həmişə bizim belə deyək ki, qonaq deyilsiniz də, siz bu evin sakinlərisiniz, daimi sakinlərisiniz. Mən sizə təşəkkür edirəm verilişimizə gəldiyiniz üçün. Çox sağ olun. Sağ olasınız. Çox sağ olun. Dəyərli tamaşaçılar, verilişimizin baş sponsoru Hicaz Ət və Qalbasa Məmulatlar Şirkətidir. Dana ətindən hazırlanan qatqısız və halal məhsuldan arxayınlıqla istifadə edə bilərsiniz. Hicaz axtarışlarınıza son. Geyinmə görə Elmas mağazasına yenə də təşəkkür edirəm. 20 yanvar dairəsi Şəhər Ticaret Mərkəzində yerləşən Elmas mağazasına müraciət edərək, hər zövqə uyğun gündəlik və ziyafətlər üçün ki geyimləri əldə edə bilərsiniz. Əlavə olaraq, öz zövqünüzə uyğun kostüm sifariş edə bilərsiniz. Studiyamızdakı suvenirlərə görə Məsumə mağazasına təşəkkür edirik. Hər növ suvenir, ətriyyat və hədiyyələr əldə etmək üçün Məsumə mağazasına müraciət edə bilərsiniz. Və sonda Ağ çiçəyimə dərin təşəkkürümü bildirirəm. Yaxınlarınızı sevindirmək üçün gül çiçək sifariş etmək istəsəniz, Ağ çiçəyimə müraciət edə bilərsiniz. Dəyərli tamaşaçılarımız, sizinlə sağollaşıram. Hər bazar günü saat 21-də bizi izləməyi unutmayın. Hər birinizi uca Allaha əmanət edirəm. Sağlıqla qalın.